Hansı oğurluqda? Hansı oğurluqda? Biz sizi... Mən sənin kimi milyonlarla şagird yetişdirmişəm. Mən çox xahiş edirəm, özünüzü yığışdırın ha. Özünüzü yığışdırın. Səs hüququn yoxdur mənim. Otur yaz. Otur yaz, səs hüququn yoxdur mənim. Otur yaz. Otur yaz. Danışmaya danışmayın. Danışa bilməz. Danışa bilər. Bəki nə xanım var onun səs hüququ. Danışa bilər. Şəfəl, sən çox ara qatırsan. Sən oca başlamışsın ara qatma. Ah, heyif ama. Bizim aramızda görmədən. Sən özünə bizi ittiham eləmək lazım deyil. Mən qanını burada görsən, mənim dünya baxır mənə. Dünya baxır mənə. Mənim canım, övladım, ailəm seçilən hər hansı bir ən müqəddəs şəxsdən biri üstündür. Mənə dünya bax. O seçilənlər heç biri mənim üçün maraqlı deyil. Çünki heç biri mənə heç eləməyəcək. İstəyirsən kim seçilir? Özə gəlin, balaca xırda problemi abartmayaq, gəlin. Danışmayaq bu qədər. Oldu keçdi. Hər dəfə oldu keçdi, oldu keçdi. Üçmən sizlə görsünüz. Yox, siz istəyirsiniz ki, hər şey lapdə olsun. Siz istəyirsiniz ki, biz nasıl olaq burada oturaq, o sizə nərdə? Sizindir. Bir gözüm zəif görür, bir nəfər mənə köməkdir. Seçici köməkdir.